Ermənistan silahlı qüvələri Azərbaycanın Füzuli və Ağdam rayonlarının işğal altındakı ərazilərində iri miqyaslı təlimlər həyata keçirir. Dünən günün ikinci yarısından başlayan təlimlər bu gün də davam edib. ATV-nin bölgə müxbirinin verdiyi məlumata görə, gecə saatlarında da davam edən təlimlərdə əsasən ağır artilleriyadan istifadə olunub. Təlimlər işğal altında olan Uzundərə hərbi bazasında, Göytəpək-Kängərli-Şahpulaq dağ massivinin ətəyində Çullu kəndləri arasında daha geniş əhsat alıb. Təmas xəttində yerləşən Ağdamın Çıraqlı, Çəmənli və Orta Qışlaq kəndlərində atəş səsləri aydın eşidilir. Ağdamla yanaşı Füzuli və Beylaqan rayonlarının təmas xəttinin yaxınlığında yerləşən yaşayış məntəqələrində də atəş səsləri eşidilməkdədi. ATV-nin kamerası isə keçmiş Dağlıq Qaraqabax Muxtar Vilayətinin hazırda Milli Ordunun nəzarətində olan yeganə inzibati ərazi vahidi Nərgiz təpədəki vəziyyəti işıqlandırıb. Bu ərazi qanlı müharibələrin canlı şahididir. Həmin ərazidə döyüşlərdə iştirak edən komandir Əbilfət Hüseynov burada hər məzar, hər qarış torpaq burunda döyüşlərin getdiyini vurğulayır. O illəri xatırlayan komandir ümummilli lider Heydər Əliyevin Nərgiztəbəyə gəlişini və onun komandanlığı nəticəsində bu ərazinin azad olunduğunu bildirir. Axırıcı döyüşlər olur. Burada kətlərdən bu yaxın rayonlardan ağır texnikaları yığıb qulu iş dilindən səs boğulanı açıb bir neçə istiqamətdən kolon gətirib ki, gecə işıq yandırıb gəlir ki, nə, böyük tank tank kolonası gəlir. Bundan vəlvələyə düşən düşmən geri çəkilir. Komandirin sayıqlığı nəticəsində itkisiz torpağın bir hissəsi azad olunur. Bu torpaqların bir özəlliyi də var idi. Təkcə vətən torpağı burada qorunmurdu. Bax, məndən aşağıda 500 min yaşı olan, hətta bir neçə min yaşı olan qəbir daşları və müxtəlif abidələr belə Nərgiz səpənin ətrafında dolmuşdur. Hətta belə bir rəvayət də edirlər ki, Nərgiz səpənin ətrafında Qarada çobanında qəbri yerləşir. Aygün Rəddinova, Kərim Əskərov, Sənan Həsəngoğlu son xəbər Qarabağ.